Uyğunluğu müəyyən edin. Şəddadilər dövləti, Rəvadilər dövləti, Sacilər dövləti. Azərbaycan torpaqlarının vahid dövlətin tərkibində birləşdirilməsi. Sacilər və Salarilər dövləti Azərbaycan torpaqlarını vahid dövlətin tərkibində birləşdirməyi bacarmışdılar. Şirvanşahlar dövləti də 1-ci İbrahimin dövründə Azərbaycanın böyük bir hissəsini qısa müddətli vahid dövlətin tərkibində birləşdirməyi bacarmışdı. Burada da Sacilər dövləti verilib. 3A. Əsasının 10-cu əsrin 80-ci illərin əvvəlində qoyulması. Şəddadilər dövləti 971-ci ildə, Rəvadilər dövləti 981-ci ildə, Sacilər dövləti 898-ci ildə yaranıb. 2-yə B. Paytaxtının Gəncə şəhəri olması bu Şəddadilər dövləti idi. Rəvadilərin paytaxtı Ərdəbil, Təbriz, Saclərin paytaxtı isə Marağa, Ərdəbil şəhərləri idi. 11-ci əsrin 30-cu illərində ərazisində Oğuz tayfalarının məskunlaşmağa başlaması. Bu Şəddadilər dövlətinə aid idi. 20-ci illərində də Rəvadilərin ərazisində məskunlaşmışdılar. Şirvanşahlar dövlətinin tabe edilməsi, Sacilər və Salarilər dövləti Şirvanşahlar dövlətinə tabe etmişdilər. 3-ə E bəndi.